İspanya nəhəngi Real Madridin illik gəliri rekord məbləğə çatıb. Los Blancos oyunçu transferindən gələn məbləğ istisna olmaqla ötən mövsüm 1 milyard 73 milyon avro qazanc əldə edib. Bildirilir ki, əvvəlki illərlə müqayisədə Realın gəlir artımı 27% olub. Bununla da Real Madrid futbol tarixində 1 milyarddan çox qazanc əldə edən ilk klub adını qazanıb. Los Blancos'un xalis gəliri isə 16 milyon avro olub. Qeyd edək ki, ötən mövsüm tarixində 14-cü dəfə Çempionlar Liqasının qalibi olan Real Madrid, İspanya La Liqası və Superkubokunda da qələbə qazanıb. Maraq üçün deyək ki, rekordlara imza atan Real yeni mövsüm üçün hazırlıqlarını da davam etdirir. Los Blancos heyətini ulduz futbolçu Kylian Mbappé və Braziliyalı hücumçu Endriklə gücləndirib.